Xərçənglə ilə mübarizə aparan sənətkarın son halı. Bədxasəli xərçəng. Yəni yeriyə də bilmirəm. Bu sözləri Manaf Ağayev hansı həmkarına ünvanladı? O kimdir ki, mənim haqqımda fikir bildirəm? Toyxanada kölgədə qalıb. Nisə Qasımovadan şok faktlar. Mənim şəxsi həyatıma əl qoyan, mənim heç neysiz günahkar eləyən bir insan, mən onu heç vaxt bağışlamayacaq. Aparıcıyla müğənninin sözü çəp gəldi. Bu verişə gəlmirdim. Ucur toy aparanlar var. Mənim kimi oxuyanlar var. Biz danışmırız. Kimdir günahkar? Mənim bütün həyatım baltüstü olub, məni məhv elədilər.